Səhər yeməyini vaxtından tez qəbul elədikdə günortaya yaxın insan bir də acır. Türkiyəli dietoloq Hatəcə Nur Ege deyib ki, bir müddət ac qalmaq önəmlidir, çünki bu zaman bədən təmizlənir. Orqanizmin kilo balansını saxlayan leptin hormonu yeməkdən 4 saat sonra təmin edilir. Onun sözlərinə görə, arıqlamağın əsas əlamətlərindən biri günorta yeməyinə qədər 4 saat gözləməkdir. Həkim həmçinin bu qaydanın axşam saat 6-ya qədər qorunmağının vacibliyinə diqqət çəkib. Axşam saatlarında ümumiyyətlə yemək yeməməli, orqanizm sudan başqa heç nə qəbul etməməlidir deyə həkim fikrini tamamlayıb.